Her gün bir tarih. Mənim 26 yaşım var. Qarabağlıyam. Düzdür, mən oranı görməsəm də ailəm o qədər danışıb ki, artıq hər tinini əzbər bilirəm. Qarabağda döyüşlərin başlamasından artıq 4 gün keçir. Mən də könüllü yazılmışam. Birazdan yola düşəcəm. İstədim xatirə qalması üçün bir video çəkim. Bu mənim nənəmdir. İllərdir ki bu sandığı açmış. Deyir ki bütün varım dövlətim burdadır. Bu da mənim evlərimin haçarı. Bu da pencəyim. Bu da bax pencəyim. Allah deyirəm, bircə dəfə gedəm. Uşaqlara deyirəm ki, məni qavağa aparın. Qon gedim, görüm o evi tapa bilərəm. Bugünə qədər mən onun hər istədiyini eləmişəm. Onun bu istəyini də yerinə yetirəcəyimə söz verib qonşularla görüşməyə gedirəm. Qoy onların da videosu xatirə qalsın. Sabah Qarabağda döyüşə gedəcəyimi eşidəndə vilayət dayıgilində oralarla bağlı xatirələri yada düşdü. Hər yay olanda deyirdim ki, o yayda baxın, deyirdim gəlinə deyirdim ki, yenə bu internetə baxın, görün bir dəfə. Deyirdi, hara baxsan, həmi deyirdim Kəlbəcəri yığı verib baxın. Orada doğulmuşum. Orada büyümüşüm de. Orada büyümüşüm, orada yemeşiyim olsun. Orada. Ne olur olsun orada olma. Bəsli xala bayaqdan hey neyse axtarır. Dur baxı, bir dənə yüzüğümü getirip çıxarmışam, bir də bax bu donumu getirip çıxarmışam. Bax, bax bunu. Bu gəlinlik donumdur, öz gəlinlik donumdur. Bu da Səmaya xaladır. Gözləri görməsə də qapıdan kimin gəldiyini dərhal anlayır. Allah mənə Kəlbəcəri ki, elə bil ki, addım attım ki, qədəm qoydum Kəlbəcərə, kömək oldu. Gözüm bir anlığına açılsın Kəlbəcərə, baxım yenə də yumulsun. Artıq vaxtı, getməliyəm. Gözün yolda qalmasın, nənə. Tezliklə mütləq görüşəcəyik, özü də Qarabağda. Döyüş, zəhər döyüşüdür. Qələbə bizimlədir. Döyüşə! Allah şəfa versin. Əziz uşaqlar, siz vətən uğrunda gedən döyüşlərdə müxtəlif xəsarətlər almışsınız. Və artıq 4-cü gün davam edən döyüşlərdə Azərbaycan ordusu uğurlu əməliyyat keçirərək strateji yüksəklikləri işğalçılardan azad edib, Qarabağ bizim doğma, əzəli, tarixi torpağımızdır. Diqqət, diqqət. Danışır Azərbaycan ordusunun radio qovşağı. Məğlub edilməz Azərbaycan ordusunun uğurlu əməliyyatları davam edir. Tezliklə işğalda olan bütün ərazilərimiz azad ediləcək. Yaşasın Ali Başkomandanımız. Yaşasın Azərbaycan xalqı. Eşq olsun Azərbaycan ordusuna.
gözlərik Ali başkomandanın əmri gözlərik Qəhrəman əskərik, alpərənlərik Qəhrəman əskərik, alpərənlərik Qurtları düşməndən azad edərik İrəli, irəli, irəli gedin Allah ordumuza ihmət edin, can sağlığı versin. Çox şükür, ruh yüksəkliyidir. Hamının əhvalı, ruhiyyəti, bax, belə yaxşıdır. Bax, çörəyimizi paylayırıq, çaldaqlarımızda çörək çürürük. Üçrəngli bayraqla gedək irəli, İyana yurdumun icid əskəri, Halal olsun sənə südü ananın, Yaşasın hər zaman Azərbaycanın. Müharibənin dördüncü günü. Sentyabrın 30-unda artıq bütün cəbhə boyu düşmən qüvvələrini geri çəkərək, qərargahların hərbi hissələrini ataraq, öz başına mövqələri, hərbi hissələri tərk etməyə başladı. Beləcə, Tonaşendə düşmənin böyük bir diviziyası darbadağın edildi. Diviziyanın köməyinə gələn qüvvələr də pilotsuz uçuş aparatlarımızın vasitəsi ilə təsbit olunaraq, anında döyüşə girmədən məhv edildi. Beləliklə, Ermənistan Silahlı Qüvvələri şaşbaş vəziyyətə düşdü. Artıq Ermənistan Silahlı Birləşmələrini idarə edən qüvvələrin olmadığı müşahidə olunurdu. Komandirlər cəbhəni tərk edir, bəzən də onların əvəzinə gələn komandirlər də fərarlıq edərək cəbhədən qaçır. İnşallah Allahın izni ilə Qarabağımızı azad edərik. Qələbə bizimlədir. Vətənin bu günündə gəlmişik könüllü. Neçə ildir bəlkə bu günü gözləyəndən müharibəyə getməyə. İnşallah qalib gələr. Ancaq irəli. Gün öğlən saatlərində özəlliklə Ermənistana ait uçakların, savaş jetlerinin düştüğünə dair iddialar vardı. Şu saatler itibariyle de az önce Ermeni kaynaklar bu iddiaları doğruladı. İki uçağın düştüğü belirlendi. Rusya'dan Azerbaycan ve Ermenistan konusunda açıklama geldi. Kremlin sözcüsü taraflara ateşkes çağrısında bulundu. Azerbaycan'a подготовленная армия, очень большой мобилизационный резерв. Буквально вчера я объявил о частичной мобилизации. Мы призываем под ружье десятки тысяч резервистов. И с населением в 10 миллионов против населения 2 миллиона у Армении у нас нет необходимости в человеческих ресурсах. Erməni faşizminin eybəcər sifətini göstərir. Bizim yaşayış məntəqələrimizi yenə də atəşə tutmaq istəyirlər və bunu davam edirlər. Paşinyan çox belə Qarabağ məsələsi ilə bağlı qızışdırıcı, provokativ mesajlar verdi. Təbii ki, xaricdə, Avropada Paşinyanın bu provokativ mesajlarına güldülər. Bizim yadımızdadır Münxin konferansını, hətta Münxin konferansında Paşinyanla Prezident İlham Əliyevin debatında belə əcnəblər artıq başa düşürdülər ki, İlham Əliyevin argumentləri daha yüksəkdir. Nagorno-Qarabağ Dağlıq Qarabağın ölkə kimi hesab olunmasına gəlincə, deməliyəm ki, mən Prezident İlham Əliyevlə razı deyiləm. Çünki Qafqaz Bürosu Dağlıq Qarabağın Azərbaycanın, yox, üzr istəyirəm, Ermənistanın tərkib hissəsi olmasına qərar verdi. A part of Azərbaycan, Armenia, I'm sorry. Paşinyanın nüfuzu nə isə Münxin konferansında Prezident İlham Əliyev demək ki, bir xat çəkdi. Əgər Dağlıq Qarabağ qədim Ermənistan ərazisidirsə, niyə paytaxtın adı qədim erməni adı ilə adlandırılmayıb? Çünki paytaxtın qədim adı Xankəndidir. Xanın kəndi yəni. Stepanakert. Çünki Şamyanın adı Stepan idi. Kert erməni dilində şəhər deməkdir. Elə deyilmi? Stepanakert həmin Bolşevikin adı ilə adlandırılır. Bu, bir daha onu sübut edir ki, həmin ərazilərdə heç bir erməni tarixi hissi yoxdur. Hətta o konferansı aparan insanlar belə, demək olar ki, Paşinyanın nə qədər gülünc argumentlərlə çıxış elədiyini gördürdülər. Gəlib düşəndə gəldim ki, uşağı götürüb küləyə doğruyur, uşaq salamaq qalışdır. Amma evə, məsələn, təxadlıq bir vəziyyətdə. Genə şükür. Allah ordumuza dəyməsin. Yaşam söz qaydasında davam edir, hər kəs öz işindədir. Mən arpa səpirəməsin, deyək uşaqlarım arpa səpir. Yaxşı olar, inşallah yaxşı olar, qələbə bizlə. Ermənistan bu saldırıları ilə uluslararası sistemi,
ve uluslararası hukuku hiçe sayıyorum, ben kendi bildiğimi yaparım diyor. Bunun da bir karşılığı olmalı, biz de bunu söylüyoruz. Hazırda da gördüğünüz kimi durduğumuz erazinin de ağır silahlardan ve mermilerden ateşe tuturlar. Kalk buradan, dur. Çık, defa çık. Vətən müharibəsinin irəliləyən günlərində artıq bütün cəbhə boyu əməliyyatlar ordumuzun düşməndən müxtəlif qənimətlər ələ keçirməsi və düşmənin bütün cəbhə boyu öz mövqələrini öz başına tərk edərək qaçması ilə müşahidə olundu. Это явно азербайджанцы. Отходим, отходим. Командир, а почему отходим? Mövqelərimizi bulduq. O da bizim üzərimizə komandovanta sığınır. Orada bizi elə bir mövqeyə seçdi ki, təsəvvür edin, postdan tank atırdı. Tank başımızın üzərindən dəyirdi dağa. Üzərimizdən keçirdi, səngərlərimizin üzərindən keçirdi. Təxmini dumanda təxmini yerimizi bəlli eləmişlər. Bilirdi ki, gəlmək istiqaməti Camışdağ istiqaməti. Onun üçün həmin dağ istiqamətinə, bizim postlar istiqamətinə onlar ateş açırdı, amma onların xəbəri yox idi ki, məlumatı yox idi ki, biz artıq onların postunun bir neçə metrliyində biz öz mövqələrimizi tutmuşlar. Cəbhədə başarıyla ilerleyen Azərbaycan ordusu pek çok yeri işgaldan kurtardı. Dost ve kardeş Azerbaycan'ın yanındayız, yanında olacağız. Kardeş Türkiye, onun prezidentine, benim kardeşim Recep Tayyip Erdoğan'a, onun qətiyyətli mövqeyine göre, kardeşlik mövqeyine göre, bugün bak sizin yanınızda, sizin adınızdan, bütün Azerbaycan halkı adından derin teşekkürümü bildiririm. Biz zəfər çalacağıq. Qarabağ bizimdir. Qarabağ Azərbaycan. Harda? Seçonlu Hadrut. Abi. Çok. Çok. Sen harda ya? Murat. Sen. Çok sorar.